Salamlar olsun, əziz müəllimlər, dəyərli müdavimlər. Mən filoloq Raman Xançıyeva. Növbəti sınavımızın izahı ilə tanış etmək istəyirəm sizə. İzahı keçməmişdən öncə onu qeyd edim ki, təhsildə Beynəlxalq Araşdırmalar və İnnovasiyalar Mərkəzi olaraq həm bizim əyani, həm də onlayn dərslərimizdən yararlana bilərsiniz. Birinci hissədə baxaq, sifət aid olan sınağın birinci hissəsi. Hansı söz düzətmə sifətdir? Balaca sözü sifətdir, amma quruluşca sadədir. Kiçik sözü sifətdir, amma quruluşca sadədir. Qoca sözü sifətdir, quruluşca sadədir. Meydança sözü isimdir, quruluşca düzətmədir. Qarışıq sözü isə quruluşca düzətmədir və nitq səsi olaraq da sifətdir. Qarışmaq birinə qarışıq sifət yaranıb. Doğru cavab E variantı olacaq. İkiyə bax, bir azaltma dərəcəsində deyil. Qara yanız azaltma dərəcəsindədir. Sarışın, şın şəkilçisi vasitəsilə yarab azaltma dərəcəsindədir. Ağbəniz, burada ağbəniz deyirsənsə, bəniz isimdir. Ona görə ağbəniz, biz dərəcə kateqoriyası sifəti artırılır deyirik. Burada isim artırılıbdır. Ona görə biz ağ sözünün sifəti isim artırılmış formada biz bunu deyə bilməliyik axı. Azaltma dərəcəsində, bu adi dərəcədədir. Göyümtül azaltmadır, alaçı azaltmadır. Amma C variantı adi dərəcədədir. Üçə baxa, isim xüsusiyyətlərini daşıyan sifətə aid deyil. İsmin xüsusiyyətlərinə daşıyan sifətə aid deyil, deyir. Hal şəkici qəbul edə bilir, bəli. Məsələn, deyirəm ki, gözəlin eybini örtmək lazımdır. Mənsubiyyəti görə dəyişə bilir. Məsələn, deyirəm ki, ağıllımız bu qərarı verib. Xəbər ola bilir. Məsələn, deyirəm ki, tutaq ki, gələn qocadır. Xəbər ola bilir. Cəmlənə bilir. Məsələn, deyirəm ki, məsələn, gözəllər seyrəngahıdır. Təyin ola bilir, isimin xüsusiyyətini daşıyan sifət təyin ola bilmir. İsimin xüsusiyyətini daşıyan sifət cümlədə mübtədi və yaxud da tamamlıq olur. Ona görə E variantı olar. Qonşumuz nadir, çox ürək açıqdır cümləsində. Sifət hansı cümlə özü vəzifəsindədir? Sifətimiz ürək açıq sözüdür. Ürək açıqdır, necədir, xəbərdir. Cümlələrdən birində sifətə yalnız hansı sualı vermək olur? Biz bilirik ki, daki və ki şəkilçi qəbul edən sözlər yalnız hansı sualını cavab verir? Doğru cavab deməli C variantı olur. Dünənki yarışdan sonra sürüşmələr baş verdi. Hansı yarışdan sonra? Digər variantlardakı sözlərə necə, nə cür, hansı sualını vermək olur? Amma dünənki sözdə yalnız hansı sualını verir? Çünki daki və yaxud da ki şəkilçilərindən birini qəbul edib. Dünənki sözdə ki şəkilçini qəbul edib. Altıya baxaq, ıcı şəkilçisi hansı sözü artırsaq sifət alınmaz. Təbii ki, A bəndinə satıcı isimdir. Kəsici alət necə alət sifət oldu? Öldürücü silah necə silah? Yırtıcı heyvan necə heyvan? Qurucu əllər necə əllər? Görsünüzmü, hamısında sifət oldu. Amma satıcı qız, satıcı kim? Alıcı insan, alıcı kim? Icı omonim şəkilçisi həm isim yaradır, həm də sifət yaradır. Yedinci testə baxaq. Deyir ki, düzətmə isimlər və düzətmə söz sifətlər üçün ortaq olan cəhət kimi götürülə bilməz. İsimdən düzələ bilər, ı şəkilçisi ilə düzələ bilər, feildən düzələ bilər, eyni sözün təkrarı ilə yarana bilər. Eyni sözün təkrarı ilə yaranmaq mürəkkəb sözləri xas olan xüsusiyyət. Buna görə D variantı olar. Yəni, daha doğrusu, ola bilməz, götürülə bilməz. İsim, düzətmə isim və düzətmə sifət üçün ortaq cəhət ola bilməz. Hansı sifət səhv yazılmışdır? Ağappaq. Əppağın sürünü vasitəsində yaranıbdır, bitişik yazılıb düzdür. Açıq sarı, ala açıq sözlər deyil ki, sifətin dərəcə kateqoriyasını yaradan zaman defisini yazılır düzdür. Amma tərtəmiz sözü, m, pırısı, samtin iştirakı ilə yaranmış sözü ki, bitişik yazılmalı idi. Ala yarımçıq bitişik yazılıb, defisində yazılmalıdır düzdür, qara yanız düz yazılıbdır. Müəllim bilirdi ki, bəzi sifətlər yalnız adi dərəcədə olur. Şagirdlər isə bu qaydı aşağıdakı sözləri deməkdə nümunələr göstərdilər. Hansı variantdakı sözü deyən şagird səhv deyib? Kimyəvi, duzlu, tibbi, evdəki, evlərdəki. Biz bilirik ki, daki və yaxud da ki şəkilçi qəbul edən sifət dərəcə kateqoriyasında işlədə bilmərik. Ona görə biz evdəki ilə evlərdəkini çıxdıq. Kimyəvi və tibbi sözlərini də dərəcə kateqoriyasında işlədə bilmirik. Amma duzlu sözünü, məsələn, çox duzlu, olduqca duzlu və yaxud ən duzlu, deyirəm, ən duzlu yeməyimiz bu çıxıb. Və yaxud da duzlu tər deyə bilərik də. Deməli, burada nədir? Bunu mən tək adi dərəcədə yox, digər azaltma və çoxaltma dərəcəsində də istifadə edə bildim. Ona görə B-bəndi olar. Ona baxaq, biri feildən düzəlmiş sifət deyil. Feildən düzəlmiş sifət deyil. Bu müəllimənin həmişə çalışdığı hissədə satqınlar sözündə satmaq feilindən satqın sifəti yaranıb. Lar cəmi şəkilçidir. Feildən düzəldi. Kökü də feildir, feildən də düzəldi. Yorğun sözü, yormaq feilindən yorğun sifət yarandı. Kökü də feildir, feildən düzəlmiş sifət oldu.
Dalaşkan sözündə dalamaqdan, dalamaq feilindən dalaşmaq feili yarandı. Dalaşmaq feilindən də dalaşkan feili, dalaşkan sifəti yarandı. Ağlayan sözündə isə ağlamaq feilindən ağlayan feili sifətdə artıq bu sifət deyil. Ona görə D variantı olar. Çürmək feilindən çürük sifəti yaranır. Amma ağlayan sifət yox, feili sifət oldu. 11-ə baxaq, azaltma dərəcəsində olan sifətləri müəyyən edin. Azaltma dərəcəsində olan sifətlər... Azaltma dərəcəsində uzun soğuk, azaltma dərəcəsində sarışın, sarımtıl azaltmadır, qırmızımtıraq azaltmadır. Bolluca sözü çoxaltmadır, tünt yaşıl çoxaltmadır, göyümtül azaltmadır. Bir məndən çıxdıq. Kiçik söz adidir, cavan söz adidir, körpə söz adidir. Çıxdıq C variantın. D variantına bax, şirin təhər azaltmadır. Qapqara çoxaltmadı, sarımtıl azaltmadı. Burada adi dərəcə olmadı, bunda çıxdıq. Lap gözəl çoxaltmadı, daha yaxşı çoxaltmadı, qıpqırmızı çoxaltmadı. Burada nə adi var, nə də azaltma. Amma variantında hamısı azaltma dərəcəsi olan sözlərdir. 12-ci sesdə baxaq, hansı sözlər sifətin çoxaltma dərəcəsindədir? Çoxaltma dərəcəsində olan bax balacanın kiçikcədir. Bu müdavimlərin çaşdığı hissədir. Ca şəkilsin görəndə düşünürlər ki, azaltma dərəcəsini yaradı. Xırdaca, körpəcə və s. bax balaca və s. Bu dərəcənin ölçüsünü çoxaldır da belə deyək. Yəni xırdalığının dərəcəsini çoxaldır. Bax balaca deyirəmsə, kiçikcə deyib. Kiçik deyəndə zaten balaca bir şeydən söhbət tutur. Kiçik deyəndə olduqca kiçik şeydən söhbət gedir. Sonra onca baxaq, hansı sifətlər çoxaltma dərəcəsində yaranmasına iştirak edir? Ən lap daha olduq zədatlar sifətin çoxaltma dərəcəsinin yaranmasına iştirak edir. B variantı olar. Gəz sağa, gəz sola üz döndərərək bizi çox çaşdırır. Dolaşıq yollar nümunəsində. Dolaşıq sözü morfoloji cəhətdən səhv müəyyənləşdirir. Düzətmə sözdür, bəli. Dolamaqdan dolaşmaq, dolaşmaqdan dolaşıq yaranıbdır. Feildən düzəlmişdir, bəli, düzdür. Necə, necə, hansı sualından birinə cavab verir? Düzdür, adi dərəcədədir, düzdür. Amma həm sözdə qramatik, həm leksik şəkilçisi var, bu səhvdir. Çünki dolaşıq sözdən dolamaq feilə dolaşmaq feil yarab, dolaşmaq feilə dolaşıq. Iq burada xəbəri şəkilçi deyil. Iq sifət düzəldən şəkilçidir. Ona görə, məsələn, desəkdim, biz yazılarımızı yazırıq, buradakı ıq qramatik şəkilçi olardı. Amma dolaşıq yol, necə yol, nə cür yol, hansı yol deyə bilərik də, yəni buradakı ıq leksik şəkilçidir. 15-ə baxaq, hansı sifət keyfiyyət bildirir? Əlamət dediyimiz gözümüzlə gördüklərimizdə keyfiyyət dediyimiz daxil xüsusiyyətdir. Sarımtılı görə bilirik, deməli əlamətdir. Əyrini görə bilirik, deməli əlamətdir. Yumruğunu görə bilirik, deməli əlamətdir. Tutqunu görə bilirik, deməli əlamətdir. Amma zəhmətkeşi görə bilmirik, deməli keyfiyyət bildirir. Keyfiyyət daxil xüsusiyyətdir. Məsələn, ağıllı deyirəmsə keyfiyyətdir. Çalışqan deyirəmsə keyfiyyətdir. Tənbəl deyirəmsə keyfiyyətdir. Aydın oldu. Savadlı deyirəmsə keyfiyyətdir. 16-ya baxaq. Biri morfoloji yolla yaranmış çoxaltma dərəcəli sifətdir. Təbii ki, 16-da doğru cavab C variantı olacaq dümdüz. Bu da M, P, R, S, samtin iştirakı ilə yaranan sözlər bəzən çaşdırır. Deyərsiniz ki, mən düm hissəciyi ilə yaranıb da C variantı niyə götürdünüz? Niyə görə B variantını onda götürmədiniz, C variantını götürdünüz deyə sual doğar. Ona görə müəllimələr dümmaqda ağ sifətinə düm hissəciyi artırılıb. Sintaktik yolla çoxaltma dərəcəsi yaranıb. Amma dümdüz sözüdür, dimdik sözüdür, yadınızda qalsın. Bu M. Yəni, sifətin düz sözü, düz sifətinin düz hecasına mısam tartımışam, dümdüz olub. Dikin ilk hecasına mısam tartımışam, o dimdik. Yəni, dümdikdir, dümdüzdür, bu sözlər morfoloji olan yaranıb. Amma dümmaq deyirəmsə, dümgöy deyirəmsə, o sintaktik olan yaranıb. 17-də biri sintaktik olan yaranmış azaltma dərəcəli sifətdir. Təbii ki, azaltma dərəcəsi sintaktik olan yaranan A variantı açıq mavi. Tünt qırmızı çoxaltma dərəcəsində qırmızımtıl. Azaltma dərəcəsi amma morfoloji yolla yaranıbdır. Yaxşıca çoxaltma dərəcəsi ürək açıq. Bu da adi dərəcədədir. 18-ə baxaq. Dünən yığdığımız meyvələrin ən dadlılığını xəstələrimiz üçün pay göndərdik. Cümləsində neçə adi dərəcədə olan sifət var? Dünən zərfdir. Yığdığımız feildir. Meyvə isimdir. Ən ədadlı, dadlı sifətdir. Ən dadlı deyirəmsə bu artıq adi dərəcədə yox, çoxaltma dərəcəsindədir. Xəstə sifətdir, adi dərəcədədir. Üçün qoşmadır, pay göndərmək isə feildir. Pay isimli göndərmək isə feildir. Deməli, burada nə olar? Burada xəstə sözdür bir dənə adi dərəcədə. Ona görə doğru cavab bir olar. Əslində, sifət olmaqla ki, sifət var orada. Dadlı ilə xəstə sözü. Amma dadlı ən ədadi işləndiyinə görə biz onu çoxaltma dərəcəsi dedik. Amma xəstələrimiz adi dərəcədədir. 18-də A variantı 19-da sözlərdən biri sifətdən düzəlmişdir. 19-da sifətdən düzəlmişdir deyir. Deməli, dik sözündən dikəlmək feili yarandı. Sifətdən düzəlmiş, dik necə, dik, dikəlmək, nə etmək, dikəlmək A variantı olar. Düzgün sözü düzmək feilinə yaranıb, atlı sözü at isiminə yaranıb.
Satıcı sözü satmaq fiilindən yaranmış isimdir. Atlı sözü at isimdən yaranmış isimdir. Düzgün sifəti düz fiilindən yaranmış sözdür. Yaşıllıqdakı sözü yaşıl sifətindən yaşıllıq ismi yaranıb. Yaşıllıq ismindən isə yaşıllıqdakı sifəti yaranıbdır. Bizə deyir ki, sifətdən düzəlmişdir. Təbii ki, abəndə olar. Dik sifətindən dik əlmək yaranıb. Sual verirsiniz ki, mənimə, niyə dikmək fiil olar da, niyə dik sifət dediniz? Dikdəki al, əl şəkilsə adları artırılır. Başqa bir sözü artırın həmin o şəkilsə. Pisəlmək deyə bilərik də, düzdür. Deməli, pis sifətindən pisəlmək yaranırsa, dik sifətindən də dikəlmək yaranır. 20-yə baxaq. Hansı variantda sifətlərin hər üçü dərəcəsində, hər üç dərəcəsinə aid nümunə var? Bozumtul adidir, xırda adidir. Bozumtul azaltmadır, üzr istəyirəm. Xırda adidir, balaca çoxaltma, balaca adidir. Çoxaltma deyil, adidir. Ona görə bunu çıxdıq. Dümdüz çoxaltmadır. Uzunsov adidir, ən yaxşı çoxaltmadır. Burada daha doğrusu dümdüz çoxaltmadır. Ən yaxşı çoxaltmadır, uzunsov azaltmadır. Burada adi olmadı. Meydançı isimdə bunu çıxdıq. D variantında xırdaca çoxaltmadır. Yamyaşıl çoxaltmadır, ağımtıl azaltmadır. D variantında da adi dərəcə olmadı. Onu çıxdıq. E variantına baxaq. Ağılsız adidir, alaçıq azaltmadır, qıpqırmızı çoxaltmadır. Ona görə doğru cavab E variantı olacaq. Bugünkü izahımız bu qədər. Növbəti izahda görüşmək ümidi ilə.